Əziz izləyicilərimiz, bugünkü qonağımız Heybət Hüseynovdur. Gəlin olan tanış olaq. Necə oldu ki, siz məhz bu operatorluq sayəsində belə marağınız, bu vizual incəsənətə belə marağınız yarandı? Mən elə 9-cu sinifdən oxuyandan videoya maraq göstərirdim. Harda evdə belə deyək, nə hadisə baş verdi, kiminsə adı gün olanda, nə olanda mənə balaca kamera almışdı atam. Hər şeyi qeyd edirdim, çəkirdim. Məktəbi bitirdikdən sonra artıq universitetə daxil oldum. Başqa bir universitetə, yəni beynəlxalq universitetə və bu ərəfədə mən qiyabi idim, əsgərliyimi davam elətdirdim. Əsgərliyi gəldikdən sonra artıq sırf başladım mən bu işlə məşğul olmağa və onun üçün də mən təhsilimi orada yarımçıq qoyub, Abuda yenidən İncəsənət Universitetinə belə deyək, baş tutdum, getdim orada oxumağa. Oxuduğum müddətdə artıq işləyirdim mən. Yəni xırda-xırda belə balaca çəkilişlər çəkirdim. Hələ yəni böyük bir yerlərə dəvət olunmurdum da belə deyək. Amma o müddət keçdikcə, işlədikcə artıq müəyyən yerlərdə başladım, productionlarda, nazirliklərdə işləməyə və o ildən bu ilə qədər, yəni bu həvəs məndə ölməyib, davam eləyir. Nə kimi çarxlar siz çəkirsiniz? Yalnız sosial mı çarxlar, yoxsa bu qısa bir filmlər falan da daxildir ora? Hər cür, hər növ çəkilişdə iştirak eləmişəm. Bir çox sənədli filmlər çəkmişəm. Kinostudiya 20 yanvarda var idi, belə deyək. Orada işləyirdik, gedirdik. Orada bir çox sənədli filmlər işləmişəm. Ondan sonra mən İdman Gənclərdə roliklər işləmişik. Hardasa 4 il, 5 il orada fəaliyyət göstərmişəm. Productionlarına, reklam çarxları, belə deyim, bir çox reklamları çəkmişik. Sosial çarx dedim, sənədli filmlər və Təhsil Nazirliyində hal-hazırdakı iş yerim Təhsil Nazirliyində Təhsil TV-də fəaliyyət göstərirəm. Burada da bəli bizdə qısa metrajlı filmlər də var, sosial çarxlar da var, verilişlər də var. Ümumiyyətlə uşaqlarla işləmək necə bir hissdir? Çətindirmi, yoxsa daha asandır? Yoxsa Uşaqlarla işləmək əslində çətin bir işdir. Çünki uşaqlarla belə deyək, biraz başa salmaqda çətinlik çəkə bilirsən. Hər hansı bir kadr əldə etmək üçün o uşaqla dəfələrlə danışırsan, dəfələrlə o şeyi ondan almaq istəyirsən. Amma çox gözəldir, çox zövqlüdür, çox maraqlıdır. Çünki onlarla işləyəndə özünü daima onların arasında kimi hiss eləyirsən və hələ fərqinə varmırsan ki, yəni sən böyümüsən, amma sən də onlarla bir yerdə olursan. Mənim üçün o daha maraqlıdır. Yəni onun üçün də bəlkə də mən indi fikirləşəm, bax siz sual verdiniz, mən indi fikirləşəm ki, bəlkə də onun üçün mən hal-hazırda o iş yerindəyəm ki, yəni uşaqlarla daha çox işləyirəm. İçəri şəhərdə bir-iki dənə videonuz var. Mən nəyə fikir verdim? Onu qeyd edeyim ki, daha çox qapı, pəncərə, detallara, qapının üzərindəki detallara, divardakı o naxışlara baxırsınız və onları məhz çəkirsiniz. Ümumiyyətlə o detalları nəyə görə çəkirsiniz? Bu sizin bir dəstək xəttinizdir yoxsa? Yox, dəstək xətt deyil. Sadəcə olaraq hər bir çəkilişə yanaşanda onun belə deyim, mövzusunu başa düşmək lazımdır. Niyə? Biz içəri şəhərdə əgər mən onu çəkmişəmsə, içəri şəhərə getmişəmsə, burada ən önəmli varlıq nədir? Qədimilik. Yəni qədimilik, əl işləri, antikvar belə deyim, əşyalar və orada qapılarda işləmələr var. Bildiniz nəyi nəzərdə tuturam, işləmələr var. Hər hansı bir daşı belə deyim, o vaxt onun o memarı tamam fərqli fikirləşib, fərqli yaradıb və o onu necə düşünüb yaradıbsa, biz də onu göstərməyə çalışırıq. Yəni biz onu göstərməyə çalışırıq ki, baxın burada memar bunu fikirləşib, bunu göstərmək istəyib. Burada bu naxış var. Ona görə o detallara daha çox üstünlük veririk. Hər şeydə mi detallara diqqət edirsiniz? Hər şeydə yox, yox. Yəni hər şeydə niyə görə yox? Lazım olan yerdə. Yəni çəkiliş belə bir şeydir ki, orada ona ehtiyac varsa onu eləmək lazımdır. Orada ehtiyac var idi. Amma belə hər hansı bir binanı çəkə bilərik. Müasir bir bina ola bilər. Müəyyən bir detalları göstərib onu yekunlaşdırmaq olar. Aydındır. Okay, ümumiyyətlə videoqrafiyada ən vacib iş nədir? Videoqrafiya üçün işıq və yəqin ki, məkanı mən fikirləşirəm ki, işıq və məkan. Yəni işıqla məkanı düzgün seçmək lazımdır. Okay. Yaxşı. Heybət bəy, sizin ən sevdiyiniz futbol komandası? Futbolla aram yoxdur. Ciddisiz? Amma futbol çəkirsiniz? Futbol çəkirəm, bəli. Çox maraqlıdır. Futbol çəkirəm, amma futbola çox marağım olmuyor. Heç vaxt? Heç uşaqlıqda belə oynamamısınız? Oynamışam, amma heç vaxt yəni belə mənim üçün maraqlı bir ya komanda, bunu hamı bilir, dostlarım da bilir. Nəsə mənə cəlb eləməyib də o idmanlar. Çox maraqlıdır. Bir neçə gün bundan öncə Messi gəlmişdi Bakıya. Bəli. Və siz onun çəkişlərini aparmışdınız canlı olaraq. Bəli. Mənə çox maraqlıdır ümumiyyətlə dünyaca məşhur bir insanı çəkmək.
Yəni məsuliyyəti çox olur. Çünki daima ajotajda ətrafda, hamı onu sevənlər ətrafında Bəli, yığılır. bəli, bəli. Və o necə bir hissdir onu çəkmək? O bilirsiniz, əslində ən çətin çəkilişlərdən biridir o. Niyə görə? Məsuliyyəti çox olur və siz onu idarə edə bilmirsiniz. Artıq o məşhur bir insandır. O sənin sözünə qulaq asası bir insan deyil. Bu reallığa qalanda. Sən ona deyə bilmərsən sağa get, sola get. O artıq planlı şəkildə gələcək, öz yolun keçəcək, bir 10 dəqiqə belə deyə səhnədə olacaq. O 10 dəqiqədə sən özünə lazım olan kadrları çəkməlisən. Çətinlik bundadır. Və onda rakursda özünü seçirsən, görüntünü hardan vermək, necə verim ki, kim qabağımdan keçəcək və orada bütün hadisələr orada baş verir. Amma doğrudan da çox çətin. Çünki üzərinizdə o boyda o statikamdır belə deyək. O ağır bir şeydir. Onu saxlamaq heç, yəni olar, sadəcə onun da limiti var da, belə deyim. Əslində 10 dəqiqədən çox saxlamaq. Mən bildiyimə görə siz dünənləri qeyd elədiniz, 58 kilodur o avadarlıq. Bəli. Və onunla siz necə siz o hərəkət edirsiniz o meydanlarda? Yox, o alışmaqdan asılıdır. Onu öyrənirsən. Mən əvvəl belə deyək, adi kamera çəkirdim, həmişə elə olub. Sadəcə sonradan mənim statikama həvəsim olub. Onu öyrənmişəm, ona baxmışam. Ondan sonra bəli, bu işi yəni lazım qədər yerinə yetirə bilirəm. Və mənim üçün o iş maraqlıdır. Yəni onun üçün də onun ağırlığı mənə yük kimi gəlmir. Burada ödəniş önəmli bir şeydir. Sən əgər bir işi işləyirsənsə, onun maliyyə tərəfində fikirləşəsən. Əgər maliyyə tərəfi sənə gəlirli olmasa, o peşəni nə qədər sevirsən, sev, nə qədər istəyirsən, istə, o peşə səni o qədər saxlamayacaq özündə. Bunu da qeyd edeyim ki, Azərbaycanda ilk Segway üzərində çəkiş çəkən operatorsuz. Bəli. Toy çəkən operator. Bəli. O necə bir ən gözəl pulu da ondan qazanmışam. Çətin deyilmi? Yox, çətin deyil. Öyrənənə qədər çətin gələ bilər. Bir dəfə, birinci gün, ikinci gün. Amma öyrənəndən sonra o şey sənin üçün adiləşir. Artıq onu yaradıcı tərəfdən istifadə etməyə başlayırsan. Yəni əvvəl sən ondan qorxa-qorxa hərəkət edirsənsə, sonra artıq yaradıcı baxmağa başlayırsan. Heybət bəy, sizə bir daha təşəkkürümü bildirirəm. Sizinlə söhbət çox maraqlı idi. Bugünlük bu qədər. Növbəti görüşlərə dək.